İndi isə DJ Puznovski öz məharətini göstərəcək. Odur, Londona xoş gəlmişsiniz. Çox sağ olun. Siz yarım milyon funt sterlingə sahib olmaq istəyirsiniz. Xoş gördük, Mr. Şebandar. Mən Konnichiwa Media Group Holding-in tərcüməçisiyəm. Möhkəm mövqeyi və onu aydın şəkildə izah eləməyə bacarıq olan adamla iş görmək çox xoşdur. O, sizlə əsərin qiymətini müzakirə eləmək istəyəcək. 12 milyon funtda israrlı olun. Ümumi konturun sürətini çəkmək olar. Amma ümumi texnika qaydasını yox. Ona heç vaxt başqalarının portretləri üzərində şəkil çəkməyib. Xasiyyət gec-tez üzə çıxır. Bunlar məsuliyyətdir. Sən məndən heç nə ala bilməzdin. Picasso-nu mənimsəmək ideyasına necə baxırsınız? Güman edirsiniz ki, bizə lazım ola bilər? Perspektivlər varlıqdır.